kömeksiz bir yaralı aslanım. Bir kere kuzum ölüktü. Meğer bundan da başka az kan olabilir mi? Az kan olabilir mi? Ay Layla. Acım değil. Acım anam değil. Ay baba sen giden iki yıl oldu. Buca dağlarda karlar erdi sel oldu. Ay baba hamının gedeni geldi. Ve sen niye gelip çıkmadın? Ah ben oğul oğul demektim. Yüreğimin başı tel tel oldu. Tel tel oldu. Ay Layla. Yaralı aslanım Layla. Ay Layla körpe babam Layla. Ay ana, özüne şekle salma, yaralarım da sağalımdı. Özüne yaşıyorum, mekanım yerim cennet dayana. Başına gel dolanırım. Şeytanır recim. Bismillahirrahmanirrahim. İzâ telâhâ ve'n-nehâri izâ cellâhâ ve'l-leyli izâ يوشاها والسماء وما بناها والعرض وما طحاها ونفس وما سواها فألهمها فجورها وتقواها قد أفلح من زكاها وقد خاب من دساها كذب الثمود بطواها İzim bazı aşka ve kazzabuhu fâgaru hafadamdam aleyhim Rabbuhum bizembihim fazzavvâhat ve lâ dediğim fâteberin oğul saldın ananı yanar otlara gittin oğul zavallıkta mezara sinende yara gittin ay bala olsuz azizim hara gitti batan köyneyi gana şehidim hakimim la Allahümme salli ala Muhammed ve Ali Muhammed. Allah ayetin Kur'an ve salli mehyana ve hürmetin Kur'an. Bugün benim oğlumun ikinci ildönümüdür.
Ben oğlum Şimrir Binzir, Yanvar ayın 16'sı, Toz Rayın Ağdam kent istikametində düşmən üz-üzə xidmət edərkən vətənpərvərlik hissi oyanmış, düşməndən qisas almaq məqsədi ilə tək başına düşməndən qisas almağa getmişdi. Lakin naməlum bir şəraitdə şəhid olmuşdu. 2020-ci ilin fevral ayının 22-si oğlum şəhidlik zirvəsinə ucalmışdı. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, vətən sağ olsun. Bu günləri biz Ağcabədi rayonunda şəhid Akif Elşən oğlunun anım gününə, ikinci il dönümünə cəm olmuşuq. Allah mübarək Teala şəhid qardaşımıza və onun timsalında bütün vətən uğrunda, torpaq uğrunda canından keçən şəhidlərimizə rəhmət eləsin. Allah mübarək Teala ruhlarını şad eləsin. Nə qədər ki burada əyləşənlərimiz var, Allah mübarək Teala bu şahitlərimizin ruhlarını bizlərə duacı qərar versin. Biz şahitliyin məqamından, şahitliyin Qur'an-ı Kerimdə olan ayələrdən, surələrdən, Əhl-i Beytin bizlər üçün olan kəlamlarından biz demək olar ki, il yarımdır danışırıq. Şahitliyin məqamı Allah yanında o qədər ucadır ki, biz onu heç bir cümlə ilə tarif edə bilmərik. Çünki bilirsən niyə? Çünki ona görə tərif elə bilmərik ki, bir şəxsi ki, Allah Quranda tərifləyib, onun heç bizim kimi bəndələr onu tərifləməyə ehtiyacı yoxdur. Şəhidlik haqqında o qədər danışmaq olar ki, bizim vaxtımız və zamanımız o qədər deyil ki, duraq şəhidlik haqqında onun məqamından danışaq, yaxud da bizim elmimiz o dərəcədə deyil ki, şəhidin məqamını daha geniş şəkildə sizlərin nəzərinə çatdıraq. Amma gəlin baxaq Qur'an-ı Kerimə, gəlin baxaq 12 imamın onlardan gələn hədislərə, görək şəhidliyin məqamı nə qədər böyükdür. Mən bu cürə deyim, deyək bir dənə ustad olur, tələbələrinə belə bir tapşırıq verir ki, gedin filan mövzuda bir inşa yazın gətirin. Sabahlarım o mövzuda sizin fikirlərinizi öyrənəcəm. Səhərə açılır, ustad ki, müəllim ki, tapşırıq vermişdir tələbələrə, hamısı gətirir, dəftəri verir. Həmin mövzuda öz fikrini bildirir. Amma deyir, gəlir tələbələrin birinə dəftərinə baxanda, görür ki, bu dəftərdə heç nə yazmıyor. Sadəcə üç dənə nöqtə qoyur. Müəllim üçün çox maraqlıdır bu şagirdin yerinə yetirdiyi bu vəziyyət. Sual verir ki, bəs bütün tələbələr bu mövzuda öz fikrini bildirdi, tapşırığı yerinə getirdi. Bəs yaxşı, sən niyə heç nə yazmamışsan, sadəcə olaraq dəftəri boş qoymuşsan, üç dənə nöqtə qeyd eləmişsən? Orada şagirdin öz ustadına gözəl bir cavabı var. Deyir, ustad, sən ki mənə mövzu vermişdin, o mövzuda öz fikrimi bildirəm.
mənim o mövzuya qarşı eşqim, məhəbbətim o qədər böyükdür ki, o mövzunu ifadə eləməyə cümlə tapmadı. Onu sadəcə olaraq 3 dənə nöqtə ilə ifadə elədim. Sözüm nəyədir? Sözüm onadır ki, insan bilmir ki, şahidlik haqqında hansı nöqtələrə toxunulsun. Çünki Allah mübarək Allah, Quran-ı Kerimdə, Ali İmran surəsində nə buyurur? Buyurur ki, Allah yolunda öldürülənlərə ölü deməyin. Onlar diridilər və Allah yanında Allahın onlara verdiyi ruzi ilə qalır. Ayanın Xudaya har pənd olma şəhadət yəni can təslim edib canına məst olma şəhadət yəni Allah ilə peyman bağlama şəhadət yəni İmam Hüseynlə, Əhl-i Beytlə peyman bağlamaq Bakı kəndlərinin birində, Zirə kəndində Samir adlı bir şəhidin xatirəsin danışırlar. Deyir elə ki, Samir o qədər döyüşdü, döyüşdü, yorulmuşdu. Dostlarım onu nəql edirlər. Deyir, o döyüşdə Samir biraz yatdı, mürgülədi, birdən gözlərini açdı. Deyir, gördük, Samir o qədər təlaşlıdır, o qədər sevinclə təbəssüm edir. Dostları soruşdu ki, Samir, niyə belə sevinclisən, niyə belə gülürsən? Dedi, yatmışdım, yuxuda İmam Hüseyn əleyhissəlamı gördüm. Bilirsiniz, nə dedi İmam Hüseyin mənə? Dedi, Samir, narahat olma cünan, birazdan hamınız mənim qonağımsız, birazdan hamınız mənə qovuşarsız, onlar can verəndə. Bizim əqidəmiz budur. Ana fəxr eylə ki, qoyun buna Akimin dirincə deyim inşallah. Ana fəxr eylə ki, oldum vətən uğrunda şəhid. Bu mənə ölmək ölüm deyil, səadətdir ana. Ana. Ana, nigarançılığım bir budur, mənim əzizlərim, mənim atam, mənim ailəm. Nigarançılığım bir budur, bir də sizi görmərəm. Ay, ay, o gül cəmalınızı görmərəm, nigarançılığım bir budur. Şəhidlər günəş kimi. Nur çiləyər hər zaman Şəhidlər gedən yolu bağlaya bilməz tufan Şəhidlər El yolunda canını verib qurban Şəhidlər qanları ilə boyayıblar torpağı. Şəhidlər zirvələrə qaldırıblar
üç rəngli bayrağı Son sözüm bu olsun inşallah Quran vaxtlarına da az qalıb Axı bu belədir atanın, ananın Arzuların ciddən oğul bilməlidir Onların bəzisi ağlamalı, bəziləri gülməlidir Mən nə biləydim balam, bu yaşda ölməlidir Mən nə biləydim ki balam, bu yaşda ölməlidir Ey, sən gəri qanə batan Balam lay lay Mən balam lay lay Mərhaba əynizdən hürriyyət libasın soymadız Mərhaba əynizlərdən ölüm Sizlər ölümdən doymadız İmtihan mərdanə verdin sizə Cəbhənin aslanları bizdən salam olsun sizə Ey Hüseyn Qurbhənin aslanları bizdən salam olsun sizə Bu cümləni hamımız deyək Cəbhənin aslanları Bizdən salam olsun onları Bizdən salam olsun sizə Mərhaba əynizdən hürriyyət libasın soymadız Doydu səhən mərdanə verdiz Sən gərib boş qoymadız Bağladız Heymanları bizdən salam olsun sizə Cəbhənin aslanları bizdən salam olsun sizə Ey Hüseyn qurbanları bizdən salam olsun sizə Dillər cənginə mərdanə getdiz gəlmədiz Kərbəla eşq eyləsiz, divana getdiz gəlmədiz Dətlərin dərmanları bizdən salam olsun sizə Ey Hüseyn qurbanları bizdən salam olsun sizə Cəbhənin Aslanları bizdən selam olsun sizə Ey Hüseyin